Əvvəla salam. Mən buradan cənab prezidentimizi salamlayıram. Ona öz adımdan 84 yaşında Zeynal Olmaya Fürdün qızı adından anamdır. Cənab prezidentimizə öz təşəkkürümüzü bildiririk. Çox sağ ol cənab prezidentimiz. Allah sizə dəyməsin. Cənab prezidentim, sizə yana bunu məlum edirəm ki, mən yaşayıram məcburi köçkünüm. Yaşayıram Tərtər rayonu Mamırlı yol kənarında. 84 yaşlı xəstə anamla birlikdə yaşayıram. Cənab prezidentim, siz 2017-ci ildə Tərtər rayonu Şıxar qəsəbəsində qaşqının yaşaşması üçün gözəl binalar, yəni sərəncam vermişdin ki, Tərtər rayonunda Şıxar qəsəbəsində binalar tikilsin qaşqının yaşaşması üçün. Amma ki, onu sizə qeyd edim ki, cənab prezidentimiz, Tərtər rayonu icra hakimiyyəti Müstəqim Məmmədov, onun mavini Abbas Cavadov, Tərtər rayonu qaşınqomu Fərhad Nəzərov və Azərbaycan Respublikasının qaçınlar və məcbur köçürülən işlər üzrə sədri Rövşən Rızayevin ikisi Natiq Hüseynov bu 84 yaşında ananın evini yazıb və onu allatdılar. Mənim 84 yaşında anamın yaşlı olmağından istifadə edərək onun evini götürüb başqa şəxsə verdilər. Bina 6, mənzil 7, 2-ci mərtəbə 2 otaqlı fak mənim anama düşürdü. Zeynal Olmaya Fürdün qızı. Onu da sizə qeyd edirəm ki, cənab prezidentimiz, sizin xəbəriniz yoxdur ki, məcburi köçkünüz harda olur, hansı vəziyyətdə yaşayır. Baxın, görün bu vəziyyətdə məcburi köçkün ana olarmı, bu vəziyyətdə ana yaşayarmı? Cənab prezidentim, sizin özünüzün gözəl bir çıxışınız var ki, hansı icra hakimiyyətlərdən, məmurlardan soruşuram ki, nə problem var? İcra hakimiyyəti və məmurlar deyir, heç bir problem yoxdur. Amma onu qeyd edim ki, cənab prezidentimiz, 84 yaşında iflis olan ana bu vəziyyətdə yaşamağı problem deyilmi? Bu vəziyyətdə yaşamağı. Belə vəziyyət, cənab prezidentimiz, buradan sizə səslənirəm, xahiş edirəm, bizə kömək darıq edəsiniz. Bizi belə məmurların əlindən alasız. Qanımızı zəli kimi sümürürlər. Nə vaxtı dəfələrlə Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədovun yanına getsək də bizi nə ləyaq cavabla, yəni sözünü deyib gedin hara şikayət edirsiniz, edin. Bizim də ümidimiz o yerə çatdı ki, buradan cənab prezidentimiz sizə səslənirik, xahiş edirik mənim bu vəziyyətimi nəzərə alıb, 84 yaşında ananın vəziyyətini nəzərə alıb bizə köməkdarlıq eləyəsiniz və bizə sığınacaq verəsiniz. Baxın cənab prezidentimiz, bu da bizim evimiz. Külək də aşırdı bunu pis vəziyyətə qoyub, heç bir məmur bizə köməkdarlıq eləmir. Deyir, gedin əliniz hara qəlbidir, gedin ora şikayət eləyin, bizə şikayət etməyin. Baxın cənab prezidentimiz, bax bu da mənim yaşadığım yer. Anamın burada olmadığının məqsədi odur ki, anam iflis xəstəsidir, başqa bir qapıda qalır. Çox sağ olsunlar ki, onlar da mənim anama köməkdarlıq eləyib, aparıb ev alana kimi müvəqqəti yeznə ocağın qırağında qalıb. Anam ölümcül ayaqdadır. Baxın cənab prezidentimiz, evin altından su qaynayır. Burada 84 yaşında ana olarmı? Baxın, görün nə vəziyyətdədir. Ev uçur. Pis vəziyyətdədir. Xahiş edirəm cənab prezidentimiz bizə köməkdarlıq eləyəsiniz. İnanıram ki, cənab prezidentimiz bizim bu vəziyyətimizi nəzərə alıb bizə köməkdarlıq edəcəksiniz. Cənab prezidentimiz, bu haqsızlığa dözə bilmirik. Belə yaşamaqdansa şəhid olmaq bundan bizim üçün böyük şərəfdir. Torpaq üzərində, vətənim üzərində, Azərbaycan üçün belə haqsızlıqdan yaşamaqdansa şəhid olmaq bundan gözəl böyük şərəfdir. Allah sizdən razı olsun. Yaşasın Azərbaycan prezidenti.